Baş sponsor Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Final Çayları, Sleepy Uşaq Bezləri. Sponsor Oba Marketlər Şəbəkəsi təqdim edir. Sabahınız xeyir olsun, qonağın verişin biri bilinən gözəl və özəl tamaşaçıları. Bəli, artıq şənbə günü səhər saat 10-sa bu deməkdir ki, həsrin verişi başlayır. Bu günlərim həqiqətən həsrin verişidir. Çünki xəyal etməm deyir ki, yatıb qalıb, mən də azıqa zəng vurmamışam. Neyim alazdır, gəlsin, olan veriliş də ondur da, gəlsin bir verişən yer dursun. İstəmirsə, mənə daha xoş. Deyir ki, hər bir işdə şərikin olsun, amma şərikli verilişin olmasın. Yenə məndən danışırsan? Yox, deyirdim ki... Qulağım o tutub yanmış, deyirəyim. Sən mənə tanımırsan xəyalə. Mən dedim ki, xəyaləsiz veriliş olar gözləyə, amma rejissor da ki, yox çəkək. Mən dedim ki, ay, balam, bu verilişin strukturu var da, iki dənə aparcı olmalı. Rejissor da ki, yox çəkək də çəkək. Mən dedim, xəyalə gəlməsə, mən burada çəksəm. Allah mənə qənim olsun. Baxarsan sonra verilişdə. Bu günlərim həqiqətən də sənətində də çox bilən gözəl dostlarımız qonağımızdır. Bizim həmişə onsuda sevilən gözəl dostlarımız olur. Biz bizlə səmimi ola biləcək, tamaşaçıların sevdiyi, hansı ki onlar üçün onları izləmək maraqlıdır. Bax, elə qonaqları seçib dəvət edirik. Bugün də qonaqlarımız hamının sevimliləridir. Bəli, deyəcəyik, ona görə siz də çayızı süzün, ekranın aşağı yaxın eləşin. Onu demişəm, onu orada demişəm, çaylarını da qoyublar, pendirlərini, yağlarını, qaymaqlarını, ballarını da hamısını düzüblər stolun üstünə. Mən də burada kafe-raba təşəkkür edirəm, çünki bizim üçün o masanı kafe-rab hazırlayacaq. Şefimiz buradan bir dənə ponçiklər hazırlayır, bir dənə datlı səhər süfrəsi hazırlayır ki, bizim də masamız burada, otururuq qarşı-qarşıya, onlar ekranın o tərəfindən, biz ekranın bu tərəfindən. Ondan mən cümləmi başqa cümləm, əgər siz də həyat yoldaşınıza əziyyət vermək istəmişsə, durun, gəlin kafe-rabə, gəlin burada bir yerdə səhər yeməyi yiyin. Bəli, ola bilər ki, onlar həmən gün gəlib burada kafe-rabda səhər yeməyi yiyən vaxtı bizim də çəkilişimiz burada olsun, eyni vaxtda bizi də izləmiş olursunuz. Gedək. Xəyala, onu deyiləmək çox... Mən inanmıram, sən mənim tərəfimi tasa. Hə, sabahınız xeyr olsun, dostlar. Biz əyləşmişik, bizim gözəl müqənnilərimiz, sənətkarlarımız. Hər sən ki, özləri mənə irad bildir ki, xayiş edəm bizə sənətkar demək, amma mən bunu deməmiş olmaram. Düz deməm xəyələ. Sənətlər var. Sən deyirsənsə, düz deyərsən də əsrə. Sağ ol, xəyələ. Bax, bugün yaxşısan, bugün məndən... Sən bugün özvü yaxşı apar, çünki yanında əyləşən, yəni biraz qoyan bu yan eləsən. Həm sənətindən döyə bilər məni, həm də özü də fiziki cəhətdən. Fərviz, xoş gəlib. Müsal, xoş gəlmişsən mənim qardaşlarım. Allah sizi var eləsin, sizi verənə şükür, həqiqətən də. Mən inanıram ki, günlərin milyonlar qarşısında bizə bəzin edərək, çox şükürdür sizə özünüzə, sizə gəl milyonlar baxır, amma həqiqətən baxır da, yəni statistika var, bunun reytingi var, bunu... Başqa qonaqlarımız da var, amma... Saniyə, başladınız? Ay xanım. Evdən pişirib gətirmişsiniz. Əli dolu gəldi belədə. Qabiliyyət başqa şeydir, qabiliyyət başqa şeydir. Yoxsa gəlirlə əli boş, oturlu yuxarı başda. Son deyirlə cəmaata ki, mənə sənətkar dinlər, nə dinlər, nəysə. Pideynə sənətkar oldu. Sınbağa haqqlardaşı. Ülviyə Əliyeva. Ülviyə xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun. Hər sən ki, Ülviyə xanım... Ülviyə xanım əziyyət çəkib, amma bizim bu gözəl təamları bizə təqdim edən kafələrdir, sağ olsun. Ülviyə xanım da əziyyət çəkib. Çək Ülviyə, gətirdiyin yeməkdən bir çək baxaqlı şey. Bax, əziz dostlar, onu deyim ki... Yumurtalı yerindən qoyum qırağından. Harasın, yox, ortasından. Ortasından, Vüsal, Fərviz qardaşım, eşdis məni. Verilişimizin formatı onunla əbəddir. Yiyirik, nuşu canına, səhər yemək... Bəs ənənəvi sualı vermədin. Vermədin, ya. Yemək yiyib gəlmişsiniz, yoxsa verilişimizin formatın bildiyinizə görə ac gəlmişsiniz? Səhər Keçən əftədən yiyənəm. Lap elə yoxdur, lap. Lap elə. Qazı sağ olun, qazı qalmışam. Bəbi sağ. Yox, məndən bir yer olur, az-az yiyirəm. Az-az. Və təbii ki, bu pəhriz uzmanı idmansımız və xanəndəmizdən soruşum yeməklə bağlı. Və pəhriz uzmanı yarım saat sonra kafe-rabın yeməkləri nə datdıdır? Əslində, bəhələ bir dəfə amma olar da. Əslində, demək, sizdən qabaq keçən həftə, yaxın günlərdə Elcan verilişində idim. Salamlayıram. Salamlayıram və efir vasitəsilə salamlayıram xalqımızı. Çox təşəkkür edirəm hər birimizə mənə dəyər verib dəvət etdiyim üçün. Bütün operator heyətinə, redaktor heyətinə, dəyərli, gözəl peşəkar aparıcıların sayəsində çıxıb öz ifalarımızı, mədəniyyətimizi, musiqimizi təbliğ edirik və sizlər sağ olun ki, hər zaman düzgün şəkildə hər bir ifaçının özünün gücü qədər, çatdığı qədər bilirsiniz ki, kimin mərtəbəsi haradır. Və ona görə də mən Elcanın verilişində olanda restoranına yemək içmək gəldi. Pəhrizdə olan adam yeməyimi də özümdə gətirmişəm.
kulistdə gözləyir ki, reklamlarda hə yeyim. Özümə aid balaca bir kiçik restoranım var. Sırf Azərbaycanda idmançılar üçün açmışam, Zero Food. Nə gözəl. Bizə də idmançı gözünü baxır. Yaxşısız biz ora. İnşallah Zero Food-a gəlir. Biz də gələk də o Zero Food-a. Bir dəfə də bir verilişi bizim buna bax, buna bax. Biz də gələk də o Zero Food-a. Gəlin. Bir dəfə də istəyirəm maraqlı inşallah qismət olar. Ay Pərviz, o Zero o yeməyin aqibəti nə oldu? Aqibəti nə oldu? Aqibəti isə yedizdilər mənə tort, sonra xəmirli yemək yedizdilər. İndi görürsünüz biz niyə görə bu vəziyyətdəyik? Valla. Siz yəni pozmadan hər gün diyetadasınız? Hər gün diyetadayam. Mən gün ərzində mən qramajla yiyirəm karbohidratı. İndi bizim bu masamızdakı bu gözəl təamlardan yox, yeməyəcəm. Belə gəl, sancaq yeyəcəm. Əslində, əslində göstərmək istəmirdim. Amma bax, özü nə yeməyini də gətirib. İdma, sən sənəti də əlad. Bax, bəh, bəh. Nəmə yeməyi göstərəcəm, sizə görəm. Gəl, biz onun yeməyini yey, məcbur olub burada yesin. Yox, eləməyin, nə olar? Baxım, görməyin. İdmançılardan başqa kimsə gəlib burada sifariş edə bilər o yeməklərdən. Mən sizə bir söz deyim. Bəli, bəli, bəli. Normalda, yəni, bu yeməyə mən doyaram. Düzü səhər yeməyi deyir, amma indi xanəndə... Yox, bunlar hamısı səhər yeməkdə. Toyğun sinəsidir. Səhər yeməkdə. Səhər yeməkdə. Şey, toyğun sinəsi, kükü, düyü. Fərəz, bu yeməyin reseptini özün verirsən, yoxsa... Yox, bu sadə bir şeydir. Atvarnoydu. Atvarnoy yeməkdir suda. Yox, ümumiyyətlə sizdə orada məhsulun... Orada hər şey var. Krevetkadan tutmuş, dəniz məhsulları, balıq məhsulları, ət məhsulları. Nə zaman istəsən? Əlavə. Demək, sənin bu əlavə bir biznesindir də həm də, düzdürmü? Belə başa düşürəm. Əslində biznesini eləməmişəm. Saz olaraq idmançılara bir dəstək. Sabahımız xeyir olsun. Sabahımız xeyir olsun. İnan, sənə görə əlimi süfrəyə uzatmıram ki, gəlib çıxasın. Yer olmaz. Düz eləmişsin. Əslində, ayram, yerimiz yoxdur, daha gəlmişsən. Gəlmişsən. Yəni, yerini bilən aktördür. O deşilib ki, baxsız gələn qonaq öz cibindən yer. Bu həm də özü ilə stolun gətirib. Yeməyi söz. Xoş gəlmişsən. Rami, xoş gəlmişsən. Sənlə davam edəcəyim. Qaşığına bax. Tamam, qızıl qaşıqdayım. Onu deyim, çox çox bahalı qaşıqda. Bahalı. Bahalı qaşıqda. Onu da verirlər üçün də. Yə, bu öz qaşığımdır. Niyə elə yekə və dərin? Düyüdür də. Qoy burada, bildin. Oyla gözün qurdun öldürür. Əslində, sağlam qidalanmaq həm səsə xeyirdir. Həm insan səhhətinə çox böyük xeyirlər var. Həm də insanın bu, nə qədər xolesterindən uzaq olsaq, o qədər həm sağlamlığımız, həm... Səsə xeyirdir deyərkən, yəni... Səs tellərinə, çünki yağlı yeməklər səs tellərinə... Ay, qadır, Montrot qadar maşalı kilolu olur, Pavarotti kilolu olur. Yox, o indi... Demis Russo. Pavarotti İtalyan dünyanın ən böyük hegemon səslərindən biridir. Tenorda, tenor ifası. Amma burada məsələ nədir? Hər kəs öz səsini bir şeyə uyğunlaşdırır. Məsələn, hər an öz xarakteri var, səs xarakteri var. İndi belə bir şey var. İdman, son zamanlarda müğənnilər can atır zala gəlirlər, gəlirlər, fiziki məşq edirlər, çıxırlar oxuya bilmirlər toyda. Səs boğul, çatmır, bilirsin niyə? Öyrəşdirməkdən çox şey asılıdır. Mən körpə yaşlarımdan da, ağlım kəsənə, 8-9 yaşımdan peşəkar idmanla məşğul olduğuma görə, səs telləri ilə idmanı bir yerdə uyğunlaşdıranda onun əziyyəti, bəli. Amma son oxuyanlarımız var ki, əməkdar artist, xalq artistlərimiz belə idman zalına gəlirlər, məşq edirlər. Səsi batır. Müəllimlə. Çıxırlar məclisə gedəndə oxuya bilmirlər. Fiziki yorulur, fiziki çatdırır. Həm də abi bu enerji məsələsidir. Yəni enerji zalı sərf eləyəndə sonra bilirsiniz, ondan sonra səhnə performansı. Amma ki, o ki qaldı, mən sizinlə razıyam tamamilə. Gələk yağlı yeyəsən ki, belə ürəkdən oxuyasan. Amma bunun əksini iddia eləyən Pərviz qardaşımdan bir gözəl bir ifa alaq səhərsə. Onu deyəcəkdim ki, deməli, bu vaxta qədər pəhrizi yerində olub, idmanı yerində olub, qoruyub, görək bu qoruduğu səsdən nə təqdim edəcək? Yox, o səsi, təzin təqdimatın çox görmüşəm. Bu gün burada. Belə deyək də. Digər qonaqlarımıza da nuş olsun. Naliyyətlər də, bütün qalib gəldiyi bütün festivallar da bizim gözümüzün qabandadır, fəxrimizdir. Amma gözəl bir ifa ilə istəyir yenə Pərviz qardaşımdan davam edək. Gəlsin ifamız. Az qarına gəlir, Pəhriz ilə. Soğutma toyuqla düyün üstündə gözəl bir ifa. Görək nəsə.
qurban mən anasın. Nazinin könlüm aldın mən anasın. Eş bel canan sənə qurban mən anasın. Allah qəni qəni rəhmət etsin, elçin Cəlil olsun. Cəlil olsun. Allah qəni qəni rəhmət etsin. Ruhu sağ olsun. Həstəkar da qeyd eləyək də. Xanım İsmail qızı, sözləri Davud Aslan. Nə düşməsin də mənlə, biz oturmam. Ona görə bu. Aranjmanda Lalə Dadaşova eləyib, dəyərli sənətkarımız. Hə, salam, verir. Sonra bu aranjmanın dəyişmə şərti ilə bizim dəyərli dostumuz Talih Ağayev yenidən yeni bir nəfəslə. Təzədən mən yeni aranjmanı, bir təzədən mən oxuyacağım. İnşallah. Əsdalıcam, həcə oxuyacaq. Bitlə. Ən azı. Ramin gedir. Ramin də 3 gündə gedir. Amma bu yeməyin döndə satışmayan nə var? Çayımız var. Çayımız var. Çayımız var. Çayımız da dostlar. Deyir, çay yoxdur. Bəli, çayımız gəlir. Çayımız finaldandır. Final ultra early grade dostlar deyirik. Və mən gedim çayı götürüm gəlim. Ülviyə dediyi kimi, indi dediniz idmanın səsə xeyri var. Bəli, bəli. Amma Ülviyə də düzdür ki, səsin özünün də öz idmanı var. Amma idmanı səsin hər səhər, hər səhər saat 9 tamamda mən kardio eləyəndə evdə saat yarım kardio edirəm. Kardio eləmirəm. Kardio edə-edə hər səhər raspevka eləyirəm 1 saat 45 dəqiqə. Necə ay Pərviz? Bir də ona göstər də o raspevkanı səhər səhər. Bax, elə bir səhər asılıdır. Elə bir ki raspevka. Bu belə olur da yəqin ki, bax belə. Yox, cürə bəcürə. Yox, yox, yox. Bundan başlayır, deyim də sən. Ay, sağ ol. Sən
səs qonşu da yuxarıdan başladı yenə. Bu səs tellərini qızışdırmaqdır. Sonra nədir bu sakin? Sonra dodaqdan səs tellərinə nə dəxli var? O maskaya verirsən. Bax, hər ikincisi budur. Bir gecə. O da səsləri hə 20 dəqiqə aparır vaxt. Əzələdir də, əzələdir qoşlar. Başım belə deyəndə maşını uçub gedir. Maşını birinci ağzınızla sürürsüz də evdə. Maşını qoşdum. Ən azı 10 dəqiqə qızmalıdır da maşını. Səhər səhər məsəl səhərin belə başladı. Həm özün gimnastikasını həm də hər səhər birinci məsləhət görərəm dəyərli xalqımıza, tamaşaçılarımıza. Yuxudan duranda yarım litr su içmək lazımdır. İlıq yoxsa belə normal? İlıq. Mədə bağırsağımızı yumalıyıq. Ayaq üstəsən, oturub içsən. Oturalı içmək lazımdır. Bəs mən eşitmişəm ki, səhərsə ayaq üstə içmək lazımdır. O, yox, yox. Yalan söhbətdir. Yox, tam sən mi? Qonşulardan heç şikayət gəlməyib. Yox, çünki mən axıncı mərtəbədə yaşadığıma görə mənim etajımda heç kim yaşamır. Çox rahatdır mənim. Ya da ki, gəlirlər, ya da ki, istəyirlər. Ya da ki, istəyirlər, nəsəsinlər, çıxırlar, gör. Pərviz çıxdı. 2 dənə də itim var. Problem var. Səncə olur. Səncə of, Pərvizə şikayət eləmək. Qapısını döyürsən. Gəlir qapını. Amma şikayət oldu axırı ki. Demək, mənim 2 dənə kanakor istərim var, italyan itləri. Aha. Pitbull oxşuyurlar, görmüş, amma bunlar çox yekədir. Mən də evdə palqonum var, elə bir palqon qazon eləmişəm. Elə bir yarı bağ kimi də. İstirahat, özünü, turnik, idman, hər şey. Orada saxladım, gördüm, çatdıra bilmirəm. Yıxış, hər dəfə özür istəyirəm də. Təmizliyə, natəmizliyə görə. İki dənə etdi. İki dənə etdi qardaşlar. Sonra bizim yaşadığımız damda da 2000 kvadrat metr boş sahədir. Bir dənə də böyük otaq var yaşamaq üçün də. İç üçün qaldırdım ora, bir dənə otağı təmizlətdim. Sən demə, qonşular da işə gedə bilmir. Səhərə kimi hürürlər. Bir də gördüm, bir gün qapı döyülür ki, xahiş edin, bu itləri göndər geçsin, mənim əsəblərim tab gətirmir də. Məcbur qaldım, neyin edeyim? Beynim çönər, itə söz deyərəm, yaxşı çıxmaz. Neyin edeyim? Fikirləşdim, səhər saat dedi, mən səhər 9-a gedirəmişə, Allah can sağlığı versin. Həqiqət çox məni başa düşdüyünə görə xanıma baş əyirəm qarşısında. Çünki it insanın əsəblərini oyadır həqiqətən də. Bir dənə xırda səsə, gecə sən yuxusuz qalır. Səhər 9-a gedirəm, axşam 9-da gəlirəm. Fikirləşdim ki, səhər 9-da aşağıda qarajım var. Bağlı qarajım. Gecələr düşürdürəm, səhərin qarajdır, böyük qarajdır, yeməkləri, suları. Qarajdan axranlara tapışırmışam, maaş ayırmışam axranlara. Növbə ilə də bir gün aparırlar, parkda gəzdirirlər, biri aşağıda yuxarı qaldırır. İtin oğlum deyim. Mən 47 kvadratda yaşadım. Ay Pərviz, gör o itləri azdırmaq istəyirsən, mənə həbərlə. Baş üstə. Həsrətin bir dənə hürməyi var. Bir dənə zəhmə hürməyi var. Heç bir qonşu incimədə. Heç bir qonşu incimədə. Laf verir, ilk laf verirlər onu. Kimin qaldı? Ağzı belə sallanır. Yox, həsrət, elə sallanır. Sağ olun. Həsrət, hələ sənə mən bir toy söhbətini danışacağım. Möhtəşəm. Bilirsən nədir? Millət qırılacaq gülməkdə. Mütləq onu danışacaq, amma xəyələ onu sənə deyim ki, sənə bir yana şad xəbərim var. Maaş gücü. O qədər əyəqləri yüngüldür ki, qonaqlarımızın. Mənim təzə, yaxşı, yaxşı, bizim təzə sponsorumuz var. Sleepy biz gəlir. Mənimə bax, mənimə bax. Yox, indi quraşıq, böləcəkdir. Bizim təzə sponsorumuz var. Bəli, Sleepy dostlar bugündən bizə qoşulur. Təşəkkürümüzü bildirir. Gətirin. Gətirin, nə gətirin məhsulları. Gedəndə də qonaqlarımızın möhtəşəm hədiyyələrini göndərim. Mən istəyirəm ki, bizim belə deyək də, duzlu məzəli söhbətlər davam edəcək. Amma əslində, bu günlərim xəbər almaq istədiyim və təhsilatını bölüşmək istədiyim bir xəbər var. Bizim Musaq qardaşımız gözəl bir konsert vermişdi bu yaxınlarda. Bəli. Amma heç bir öz gəlməsi də. Gəlmədi, yəni mən yox idim burada. Ha, heç kim yox idim. Mən üzrxahlıq elədim. Musaq həqiqətən də konserti günü xəstə oldum. Ağır. Olmuşsun. Hə, Türkiyədə verilişlərdə olduğum zaman orada xəstəlik keçirmişdim. Bilmirəm, koronavirus tipli bir xəstəlik idi. Allah uzar olsun. Hə, gəldim, uşağı da saldım. Bütün immunitet düşür, qızdırma qalxır, düşür. Bir saat yaxşı olursan, iki saat pis olursan. Uşağı da keçirdim, uşaq da böyük bir balinsada keçirdim. Allah uzaq eləsin. Çox, o konsert günündə çox özüm pis oldum ki, Vüsal mənim hər zaman uğuruma sevinən dəyərli dostlarımın biridir. Sənətkardır. Vüsal dünən oxuyan deyil. Vüsal 20 il peşəkar səhnədədir. Bəlkə də çox 20 ildən çox. Mən 3 yaşından Vüsala qulaq asıram. Vüsal mənim toyumda da Vüsalın səsi, özünü aparmağı, axsaqlan yanan bir insandır. Və konsertdə Vüsal toyumda da oxumusan. Oradan qrup şəklində. Vüsal oxuyur, oxuyur deyil. Embrazes oxuyur. Embrazes oxuyur. İlk Embrazes yox. Marcan, can, marcan, can, zeri, tık, zeri. Atürk, Embrazes. Atürk 2005-də oldu. Dəbi, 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 dəbi
açıdırıb oxuyacaq. Mahnı elə başlayacaq. Bax, solodur. Dedim, dədədə, heç istər bir imkansı qrup gəlmək. Azad qrup gəlmək. Ama elə solo başlamır, hə? Həqiqət öyle başlayacaq. Qrupla elə başlayırlar. Qruplar gəlir, arxayçılıq. Solo da elə yoxdur. Misal, o konsert haqqında indi Pərviz üzrünü xarıq eləyir, amma onu deyim ki, misal, bütün biletlər satış ölmüşdür. Mən yazdım, misal, konsert günü yazdım ki, mən əslində özü qaldım konsert. Mənə özü dedi ki, misal, heç kimə dəvətəmə verməmişəm, hamısını satışa bırakmışam ki, mən istəyir, çöl olmaq istəyir. Yox, əslində konsert eləmək hər bir ifaçının, o potensiallı ifaçının arzusudur, mən belə düşünürəm. Yəni dövlət əhəmiyyətli konsert olanda ümumiyyətlə məsuliyyət böyük olur. 2 qat olur. 2 qat olur və simfonik şəkildə bilirsiniz ki, o notlarla filan ifadə, yəni dəqiq olmalıdır. Orada muğam dokunanda çərçivəyə salıb oxumalısan ki, simfonikdə iş 2 qat çətinləşir. Çox çətin olur. Yəni not olduğu üçün yəni dəqiqləşməlidir. Həm də konsertin əsas məğzi ondan ibarət idi ki, ulu öndəri əsr etmişdim. Adda dahi adlanırdı və onun sevdiyi əsərlər, öz repertuarından şah əsərlər, onun incəsənət haqqında, işçilər haqqında dediyi sözlər hamısı o videorolik şəkildə təqdim olundu. Dövlət kanalımızda çəkdi, sağ olsun. Yəni, inşallah ki, yayımlanacaq bu il ərzində neçə dəfələrlə. Bu, mənim arzum idi, simfonik şəkildə təqdim etmək. Neçə illərdir ki, Bocelli-yə qulaq asıram. İtalyan Mirislava Kalist. Mən də öyrən Bocelli-dən ötürüm. Yəni, simfonik şəkildə bütün nəğmələri simfonik şəkildə təqdim elədim. Amma çox gözəl bir konsert olub müsəllimə. Çox təəssüf ki, mənim xəbərim olmayıb. Çünki mən konsertləri çox sevirəm. Çox insanlar təəssüf eləyir. Sonuncu dəfə konsert Vivo Operada olmuşdu. Yəni, o qədər böyük zövqlə, o qədər ruhən istirahat eləmişdi. Hər kəs o sözü dedi mənə. Artıq bəzən deyirlər, həsrət ki, əşi, gündəm deyil, indi belə mahnılar qulaq asılmır. İnanın ki, ucuz da biletlər deyildi. Heydərov mərkəzində keçirmişdi Vivo Opera. Konserti opera teatrının solistləri, parlaq ulduzları oradaydı. Orkestrini, canlı orkestrini ifa edirdilər. Zal doluydu. Sonda da Traviata'da hamı ayaq üstə alqışdı. O, adətən YouTube-da Avropa opera konsertlərinə baxsın. Cəmat bir yerdən hansı bir Traviata'nı oxuyurlar, alqışlayırlar, telefonlarla, fanalarla falan. Eynən o abu hava var idi. Elə bildim ki, hansı bir hava var idi. Nədən qışqaralım? Mənim konsert. Bellissimo! Bravo! Bellissimo! Kaş ki, mənim xəbərim olar ki, mən sənət yoldaşlarım konsertlərinə bilet alıb gedirəm. Ümumiyyətlə, bu konsertin belə ajiotaj doğrasını bilmirdim ki, doğuracaq. Çünki baxmayın, nə simfonik şəkildədir, insanlar darıxa bilər. Amma gördüm ki, orada biletləri də baha qoymuşdum qiyməti orada. Orada 10 manatdan 50 manata kimi deyil. Mən 40 manatdan 150 manata kimi qalmışım ki, o balacadır, bəli. Hamısı satıldı. Satıldı, şükür olsun. Hamısı satıldı. İnsanları gördüm, çağırdılar. Mənim telefonum dayanmadı bir həftə. Maşallah. Zəng vurdular, dedilər, çox sağ olun, biz dincəldik. Dedim ki, bu mənə görə də olub, Azərbaycan musiqisinin möhtəşəmliyidir. Sadəcə olaraq onu düzgün təqdim etmək lazımdır. Misal, mən çox üzr istəyirəm. Əslində, siz imtihan olunacaq sənətkarlar deyirsiniz. Çünki bəzi müğənnilər var ki, bizə meyşə qonaq gəlirlər ki, səhər-səhər tezlənən, səsim yerində deyil. O, bir dəqiqə qardaş alı çəkdi. Nədir, Bocelli? Bocelli. Bocelli-dən bir şey ala bilərəm, canlı-canlı. Bocelli belə oxumaqla da öyle axı. Yox, nəsə də yüngül var. Sempre que te pregunto que cuando, como y donde tu sempre me respondes quizás, quizás quizás, y así pasó los días, y yo desesperando, y tú contestando, quizás, quizás, quizás. Estás perdiendo tiempo, pensando, pensando, por lo que más tú quieras, hasta cuando, hasta cuando. Mən səhəm söz deyim ki, o boğazlar ki, elə o qədər şirin olur ki, məsələn, xarici muğanları. Bir də görsən ki, Türk mağazını oxuyur bizim xanəndələr də. Bizim boğazlarını. O boğazlarını. Onu da elə bilərsən, məsələn. Bir nə dostum var idi, bir dəvə restoranına getdim, gördüm, özə qəşəm muğam oxuyur. Baxdım, o kimsə bəbəyin mağazını oxuyur. Olsun. Bəbəyə! O bəbəyə çıxıb, ey İsrail! Bəbəyə baxdım, ben ne olur, sana bir anlatı geçsin. Ama o yangını verir de başa işleri. Aslında bizim musiqimiz, bizim ifa tərzimiz o kadar zengindir ki, istənilən dünya musiqisini ifa eləyəndə öz muğamlarımızdan, öz boğazlarımızdan, bəli, xırdalıqlarla
istifadə edirsə, yenə də gözəl çıxır. Biz ümumiyyətlə çox istedadlı xalqıq. Şairimiz də, xanəndələrimiz də, hər bir sahədə, mühəndisimiz də, hər bir sahədə çox möhtəşəm xalqıq. Ona görə ətrafımızda bütün qonşular Türkiyə xaric olmaqla hamısı bizim paxıllığımızı çəkir. Balaca diyardan gör nə qədər möhtəşəm, miravoy insanlar çıxır. Bilirsiniz nəyə görə? Çünki bizim bəxtimiz onda gətirib ki, bizim dövlət çox multikultural bir dövlətdir. Multikultural? Bəli. Və bütün xalqlar... Onu iki dəfə deyəməyəsən. Multikultural. Biz onu təkrar eləyə bilmədik. Biz bütün xalqlardan burada yaşayırdı, yəni hərəsindən bir mədəniyyətindən bir şey götürmüşük. Məsəl üçün, bizdə neft buntu olanda, İtaliyada oldular bizim xalqı nümayəndələr, oradan da nəsə gətirdilər. Çünki burada tarixi binalara da baxanda görürsünüz ki, İtaliya arxitektorlarından da, Fransa arxitektorlarından da var. Bülbül məktəbi Belkanto məktəbi, yəni İtaliyadan gəlib. Amma görürsünüz, İtaliyanlar kim oxumadı? Sevdim səni mən, eyni karım, rəna gözəlim şən baharı. Yəni, o vakal şeyi Azərbaycan sayağı satdı və onu yaratdı Azərbaycan musiqisində. Mən sözü banla kəsirəm, elə bax, istedad dolu bir dövlətimizin, xalqımızın bir nümayəndəsi. Vüsaldan bir gözə bir ifa gəlir. Nə deyirsiniz? Şabaş! Şabaş!
Əziz televiziya tamaşaçıları, mən istəyirəm verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzi haqqında sizə məlumat verim. 285 hektar ərazidə yerləşən Abşeron Ticaret Mərkəzi şəhərimizin ən iri ticaret mərkəzlərindən biridir. Burada ticaretlə məşğul olmaq istəyən bütün sahibkarlarımıza çox möhtəşəm, çox rahat əlverişli şərait yaradılıb. Bizim sahibkarlara təqdim etdiyimiz mağazamızda bax, qışda isti döşəməsi, yayda sərinlik verən konserlərimiz. Yəni, otur rahatca, müştəribi gözlə alver-verə geçsin də. Onu da qeyd edim ki, Abşeron Ticaret Mərkəzinə gəlmək istəyən bütün dostlarımız üçün şəhərimizin bir sıra məntəqələrindən pulsuz avtobus servis xidməti göstərilir. Yəni, rahatlıqla pulsuz bizim məkana çatdırma var. 285 hektarlıq ərazidə daha nələrimiz var, o haqda da sizə məlumat verim. Geniş parklanma var, geniş, rahat. İstəyirsiniz 10 nəfər gəlin, hələ bir maşınla gəlsin, rahat gəlin dostlar, narahat olmayın. Və onu da gedim ki, bizim ərazimizi elə öz maşınızla rahat idarə eləyə gəzə bilərsiniz. Yəni, maşını sürdün, bu mağazında nəsə aldın, düşdün, getdin, rahat maşını idarə bir başqa mağazaya qədər sürə bilərsən. Əziz dostlar, elə siz də indi bu dəqiqə gəlin Abşeron Ticaret Mərkəzinə bizim mağazanı icarəyə götürüb, bu günlər öz biznesi başlaya bilərsiniz. Abşeron Ticaret Mərkəzi sizin yolunuzu gözləyir. Təşəkkürlər. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Final çay, o bir klassikadır. Şirin şəkər balları olan əziz analar, o tez-tez ananıza zəng vursa, ay mama, bu uşağın yanı nə günlədir? Səpik-səpikdir, uşaq pişməz olub. Bax, Sleepy Natural, Sleepy Bionatural və Sleepy Eco ilə bu söhbətlərə, bu problemlərə bir dəfəlik son qoyulur. Övlanınız da rahat olur, siz də rahat olursunuz, o zəng vurunuz ananda sizin əlinizdən canı qutarır. Onu da qeyd edeyim ki, bizim Sleepy bezləri analarımızı diqqət mərkəzində saxlayırlar. Yəni, artıq tez-tez övlanınızın bezini yoxlamağa ehtiyac yoxdur. Bezin üzərində olan o sarı cizgi var, elə ki görürsünüz o maviyə boyandı, demək artıq bez dəyişmək vaxtıdır. O ki qalı Sleepy bezlərinin istehsalında istifadə etdiyimiz məhsullar, onu da sizə qeyd edeyim. Bax, saf sudur, təbii bambuqdur, orqanik pambıq liflərdir, bir də badam yağıdır. Vəssalam. Bir də onu sizə deyim ki, əziz analar, Sleepy bezləri həm çox keyfiyyətlidir, həm də bir o qədər də sərfəlidir. Sleepy bezlərini necə əldə edim deyirsinizsə, əziz analar, onu da sizə həsid etsin. Çox rahatlıqla ölkəmizin bütün apteklərində, Bravo Market şəbəkəsində və heç evdən çıxmadan, Volt vasitəsilə evinizə sifariş edə bilərsiniz. Sleepy bezlərinə sonsuz təşəkkürlər. Qənaətə alış-veriş, bol-bol kampaniyalar, möhtəşəm endirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artıran Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizdə alış-veriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Ramil, bacım. Papa olmusan təzəlikdə. Təbrik edirəm. Neçə nömrə pes istifadə edirsiniz? Üç. Gəl, üç tapaq burdan. Üç doğmaq, dördü ver, onsa iki gün olsun, bir dörd olacaq, böyüyəcək. Xəyalə, əziyyət çəkirsiniz, mən şəhərdə. Bu 5-6-dır, 4 ver. Bu böyüyünü ver. Böyüyünü ver, olsa böyüyəcəkdir, uşaq tez böyüyür. Ağız, diyan da. Sleepy-yə təşəkkür edirəm. Bu bilmirəm neçə raz merdi, harasında yazılır. Bir dəqiqə, qız doğlandı. Qızdır, orada qızlar çınlar da. Tez böyüyəcək, gələ. Ay, çox sağ ol. Xəli xanım, orada qızlar çınlar. Hanı qızlar çınlar. Zaten alıb ki, bağları sapasın. Sağ ol, hədiyəsi. Allah saxlasın, atalan alıb. Bir dənə də bezi dəyişəndə uşağı təmizləmə gözəl bir, belə deyək, bağlama göndərəcəm, mütləqdir. Başa düşmədim, Ramin. Yox, biraz o üçün edir. O Ramin üçün göndərəcəm. Yox, bizim sponsorumuz Ramin üçün xüsusi göndərəcəm. Mən də burada hamam suyundan özümə dostum. Bibi kimi? Sleepy-dən, bibisindən, qardaşı balasına hədiyə. Gözəl hədiyə. Mən bax, hədiyə yemirsin. Sleepy, təşəkkürlər. Dostlar, çox sağ olun. Mən Ramin ver, olan mənə əmrisinə ver indi. Əmrisi, götür, aparaq. Mən bunu qoyum, burada gedəndə aparasın. Yadıva salacaq. Aparmaq, qoy, bura, qoy klokuna. Dərin olsun, dərin. Əmrisi, xəsis əmrisi. Ramin,
Gözünüz aydın olsun qardaş. Allah korusun. Adı nədir? Nərmin. Ay maşallah. Allah qalan. Adı nədir? Qoy yanına. Nərmin birinci evladındır yoxsa? Bəli, bəli. İlk evladındır. Ay maşallah. Maşallah. Sən çoxdan ailə qurmuşdun amma deyəsən? Yox, hardasa 1-2 ildir artıq. Hə, elə bir dünya sən çoxdan. Əslində səhv edir, prosent. Deməli birinci dəfə papa, təzə papa olub. Təbrik eləyirik. Allah sevinci dolusu versin. Nədənsə bütün bəylər oğul istəyirlər, amma qızları olanda qızı daha çox istəyirlər. Yox, bir dənə şey deyim, oğlu soyad davamçısı, ad, sanı, deyirlər, lord ilə düşmən çəpəri bu. Amma ata o qız istəyi var, qızlar papina doçkada, bax elə. Papina doçkada, papina doçkada. Mən sizə bir söz deyim, yəni sən həsrətin qızı yoxdur deyə o hissləri yaşamayıb deyə bilə bilmir. Allah qismət eləsin. Sən yoxdur. Yox, mən qeyri-rəsmi qızım var, qeyri-rəsmi bax. Axşam evə gedəcəksən həsrət. Yaman deyir ki, övladın, valla, oğlana qız yox, həqiqətən. Yəni, hamısı şirindir. Ramin, sənə bir ata kimi ilk təsirət olaraq bax. Necə, nə hissərdir o? Mən yerlərəm. Hə, rahat. Atacım, mən... İşdən çıxanda evə tələsir əsas. Rəyim gedəcək gülməkdən, o valideynlər iclasında ki, atacım çıxış edir. Özüm rəyim gedəcək gülməkdən. İnşallah. Gör, Allahın qurbanım, hara gəlir. İnşallah. Valideyn ki, müəllimə... Mən də valideynəm. Müəllimə hələ də müəllimə ağzını çıxan deyəcək. Sizin uşaqlardır, işte, falan mövcə qalacaq. Ay, Ramin. Ümumiyyətlə, belə deyək də, İndiyə kimi Ramin özün öz məsuliyyəti, indi artıq qız övladının bir atası kimi məsuliyyəti iki qatdır da, düzdür mü? İndi o yükü... Heç deyəsə elə döyür, hə? Yox, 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 ağır olmadı məsələsidir. Hələ bilmir. Yox, yox, zətən sən sambalı ağır aktörmüsün. Hələ təzədir də, hələ bilmir, hələ tam dərk eləməyib. Mənə bax, layla deyirsən uşağa. Mən? Kimi səsiyyə deyirsə layla deyəndə, Niyamətdin Musabi kimi oxuyursa uşağa. Yəni, hər axşam şov proqramdır, hə? Kimin səsi ilə daha çox gətirdik? O gecələrə özəri, mən müsabiqədə olunub, beynəlxalq muğam müsabiqəsini qazananda Allah niyamətli mərmə can sağ ol. Onun repertuarından anama deyim, balası gələ. O gecə yarısı uşaq yuxuda qoyanamda anama deyim deyir dururlar. Onu bir siz Ramin nəvə oxuyacaq, o qədər yuxsuz qalacaq, qalacaq, yorulacaq. Ondan sonra nə deyəcək? Anama deyim. Bəh, bəh, bəh. Anama deyim, balası gələyəm, gözləri güləyəm, gözləri güləyəm, dağlara deyim. Yaşa. Dağlara deyim, çəkməsin bir deyim, dumandan tədi, dözmərəm tədi. Dərdim. Deyirik, nəyə kimi oxuyanda şu ağlayır. Sizin bilə dərdiniz azalcı, çünki bitki tərkibidir təbiiyyətdə. Yəni, uşaq səhərə qədər rahat yatacaq, rahat olun. Mən onu deyim ki... Elə bir sprifim mənim sponsorumda, ay bacım. Nə niyə bu qədər tərkibidir? Yox, yerbi bəlkidir səni tezliklə, inşallah sənə də göndərsin maşın. Hazırlaşsın da. Niyə də yox, niyə də yox. Ramin, mən təşəkkür edirəm. Həqiqətən də gözəl ustadımızı salamlayırıq bu da Niyamətdin müəllimi. Bu gözəl ifalar həqiqətən hər il, hər dövr aktualdır da. Yəni, ustadımızın mahları hər dövr aktualdır. Təzəlicə dünya sənin dünya müəllimi ifa elədilər onun repertuarına. Gör, necə yeni mahnı olsaydılar ilə tutmazdı. Mən oxudum onu, həmin o qrupla müəllim. İfam var, inşallah bir neçə dəqiqə sizə təqdim edərəm onu, mükəl olsa. Hə, siz oxuyursunuz da. Hə, bəli, bəli. Nə gözəl. Öz səsinə, yoxsa? Niyamətdin mənim səsini oxudum, yenə bir şəkdim. Öz səsini oxusaydım. Həqiq geçən bir təcrübə edin. Özünün xəbəri var Niyamətdin mənimə? Bəli, yox, bununla xəbər yox. İndi xəbəri olacaq. Gəlin Niyamətdin müəllimi xəbərdar eləyək. Ramimdən eşidək o ifanı. Həqiqətən bunu mahnı, mən biz Niyamətdin müəllim xətini çox istəyirəm. Mahnıların, məsələn, qulaq asıram, sevdiyim, xoşum gələn mahnı parodiləm də. Məsələn, müğənilər var ki, əsəl, həqiqətən də parod eləmək istəyirəm, görürəm, ona layiq deyil. Onu eləyirəm, sonra... Sonra deyirək, onu eləmək, gəl keş filan kəsir, deyirəm, aha, demək bu modda deyil. Bəli, eynə. Biz dedim, məsələ. Ramin də baxır, böyle, püf. Hə, vaxt var ki, hə, valla, efirlərdə çox müğənilə eləmişəm mən. O vaxtda aparıcı, çiçəyi tutmuş, çox müğənilə, yəni aparıcılar da eləyirəm parodiya. Çiçək qamıda veçdi ki, bu parodiyələm, çağırdı mən bir çox. Sən Allah elədən ola, sən Allah elədən. Çoxdan parodiyələmişəm, görüm, alınacaq, biabur olunacaq. Nə rast pəfqə ilə başlayın? Çox idar
Bakın. Saat temimin altısı gösteriyor sizce. O vaxt eləydi, Türkçə danışırdı. Hə, dedi ki, özünü zəng vurdum bir dəfə radioya. Dedim ki, Çiçək xanım, öz Çiçək xanım səsini danışdım. Dedi ki, aa, Çiçək xanım zəng vurdu falan, radioda sevindilər falan. Hə, dedim ki, bəs burada, şey də buradadır, elə bizim məsələn, o vaxt Yaşar müəllim sağ idi. Hə, Allah rəhmət eləsin. Dedim ki, bəs Yaşar müəllim də buradadır, Çiçək xanım adına. Hə, Yaşar müəllim götürdü. Eşi, nə var, nə yox, necə yaxşısınız? Özünüzə müqayət olun, yaxşı olun. Deyir ki, Yaşar müəllim necəsin? Yaxşıyam, sağ olsun, mən də məhkimlər mənə yaxşı maraq ediblər, yaxşıyam, narahat olmayın. Düt, düt, adboy. Elə bir də xət kəsir, özüm adı boyu verdim ki, çox eləsəm, çox eləsəm oxşayacaq, seni tapacaqlar. Sevinirlər. Ola deyir ki, radioda görün kimlər zəhəm budur bizə, Yaşar müəllim. Radio bir kənara, belə dostdan, tanışdan, kiməsə belə zəng eləyib, səsvi dəyişib, nəsə, zarafat elədiyin olub, aldatdığın. Hə, həqiqətən çox olub. Aldatdığım doğru. Kimisə adından ziyan vurub səsi ilə pul istəyir. Beh də almışam. Borc alırsam gəl ki, xəyirli mənə. Məsələn, Ravin. Biz özüm Ağa Müzənin adına beh almışam o an. Ay, vay, vay. Meyxanaya Ağa Müzənin. Başı kəndində tuvalet istəyirdi Ağa Müzənin. Götürdüm telefonu. Dedim ki, sən ona deyək ki, Ağa Müzədir. O ziyan vurdu, götürdüm. Salam verəkəm, necəsən? Necə nə var, nə yox? Yaxşıdır, Ağa Müzədir. Dedi, Ağa, sənə beh göndərdim. Narahat olma günə. Ayın vaxtını təqib mənə de günə, gəlirik biz. Ağa Kərim də yanımdadır. Ay Allah. Ki, Ağa Kərim nə yerdə deyil. Onu da deyil. Ağa səni də salamda günlə. O da deyil, ver bir dənə deyil ki, Ağa Kərimə danışım deyil. Axşamınız xeyir olsun, hər gün üstünə var, ne? İnşallah biz oradayıq. Ağa da deyil, həqiqətən də bir Allah şey olmuşdur. Şəfa versin, salıda tez bir zamanda. Amin. Ahırda toyu kim getdi oxudu? Ahırda toyu kim oxudu? Ahırda mən. Ağırlar. Ağamızda çıxdılar nədə ağa kəlmə. Tapanmadım. Mən deyim Ramin, çox təhlükəli adamsan sən, çox. Yaxşı ki, Ramindən alaq o eksküziv ifanı. Hə, belə Niyamətdin müəllimə də burdan xəbər versinlər. İzləyənlər varsa, bəlkə özü baxmır, kimsə tanışır, bilir. Yəni, deyin ki, Niyamətdin müəllim, baxın, görürüm. Eşk olsun. Çox, çox, çox. Sən təzə mahallar bıraq, mənim adı da dəyiş. Bizdə bu veriliş canlı getmir də, çəkilir, sonra həftənin şənbə günü gedir və indi Ramil hal-hazırda evdədir, oturub izləyir, özü necə ifələdi və hal-hazırda Ramilin telefonuna zəng gəlir. Zəng gəlir, bəli. Aç telefonu, aç telefonu görünə deyil. Götür, götür, götür. Gələ, götür, görünə deyil, Niyamətdin müəllim. Mənlə. Gör, otur, gör, otur. Valla bunu birinci belə açdırmasın. Bax, bax, bax. Burada nəyə basın? Hayır, Ramin. Ümumiyyətlə... Nədir bu? Kitab olsun. Kitab. Ramin, məsələn, paraz edin insanlardan belə bir təhdid dolu mesajlar almışsan. Məsələn, Niyamətdin müəllimin özünə mütləq almışsan. Bəli, əvvəllər, hə, əvvəllər inciydi, xətri dəyildi. Bilməm, nədənsə. Amma onu da sevindim. Gördü ki, təsirimi başım bıraqdı. İnan elədi. Başım bıraqdı. Başım bıraqdı. Gördü ki, bu adama xeyir yoxdur. Bu adam elə bir hədə. Gördü ki, çörək. Gördü çörək ondan çıxdı. Raminə dedin, duvara dedin. Yox, həqiqətən də əvvəllər çox inciydi. Sonra dedim ki, Niyamət müəllim, valla bu şey deyil də, lağlağı falan deyil, eləmirdim. Necə var, parod edin. İndi Niyamətdin müəllimə deyəndə ki, Ramin sizi yenə parod edin. O, tüzələndi. Əsəbləşmişdir. Deyirəm ki, bana niyə əsəbləşdir? Deyir, onu mən yığışdırım. Belə o parik qoyursan, baş-baş çıxırsan ora. Ağ şalı var, giyinsən mən. Bütün əsəbləşirəm. Onları eləmədim. Nə qoymayın, bəs başıma. Səs olar amma. Amma ağ şalı var, ağ cins geyinir. Niyamətdin müəllim ağ cins geyinəndə heç kim geyinir deyir. Yəni, o tərz, o stildir, o səhnədə çıxandı. Yəni, o tərzdə heç kim geyinir. Allah can sağlığı verir. Amin, salamlayıb gözəl ustadımızla. Həqiqətən də bizim üçün böyük bir şərəfdir ki, bax, böyük ustadımızı bir xatırlatdıq. Ramın üçün şərəfdir ki, o kim mahnını oxuyur. Biz, üzr istəyirəm, biz hansı nəsli nümayəndələriyik? Diskotekada Niyamətdin Musayevin mahnılarını oynadıq. Oyan Pakaleniyi də biz. Bir də, üzr istəyirəm, ən bəhtərə diskoteka mahnısı var idi. Deyəcəm, yazmaq istəyirəm. Diskotekada ya toyda diskoteka da olur, onu demək istəyirəm. Maktafonda iki kasetli maktafon olur, deyəm. Deyəcəm, yazmaq istəyirəm, cavdən. Firuzə yarim gəlmirsən. O Niyamətdin mahnısı. Yox, yox. Ən bəhk gedin diskoteka mahnısı. Bizim dövbə diskoteka özün çox iyi. Firuzəm deyil. Sən bilən əsəm. Onun oynama qaydası bu idi. Başa düşdüm. Sən oxu onu. Firuzə, Firuzə. Ancaq bunu eləyirdim, ancaq bunu eləyirdim. Yox, qızlar belə oynayırdı, sən oğlana eləyirdin.
yoxud gedən qızlar edib bunlar. Yox, onun bir versiyasını özüm şahid olmuşam. Rayonda gördüm ki, bir nəfər özünə əl qatıb. Gidin, yarim, gəlim, insan. Bu işıq saçır, işıq saçır. Həqiqətən də gözəl rəqs sayılırdı o vaxt. Özü jüleyli saç. Sonra bandami kinosu çıxmışdı. Bandami qaynırdılar. Belə, belə. Ay bəylər, ay bəylər, bu qədər bəysiz bir xanım qonağımıza bir onu da danışdıraq, bir onu da dinləyək. Bayağı hiç xanım danışmır. Elə bilməyin, elə artist gəlir şeydir. Ancaq rollar öyle. Bir dənə səs var, bir dənə vokal səs var Ülviyənin. Bir dənə Demis Russos'dan. Həqiqətən bir də canlı-canlı bir vokal bir dənə nümayiş elətdirək. Səhər-səhər. Sən rast bevələmsən də? Yox, rast bevələməmişəm. Elə məsən, niyə brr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 
Demet ben ne yapayım? İçmeyeceğim. Ya Allah. Travoy, travoy, saprodevi, dere il tempio mio giocondo, tutto è follia, follia nel mondo, ciò che non è piacer, godiam fuggi rapido, è il gaudio dell'amore, in cuor che nasce more, ne più se pior gade. Godiam, cin vite, cin vite un fir, di 200 olu sinyer. Bravo! Ahçe dolu sinyer, ahçe dolu sinyer, ahçe dolu sinyer, ahçe. Bu Zubaskan kim koyduğunu al? Sesin asıl diye, sesin asıl, esas oldu. Görürsen bir daha Zubaskan'a sesim asıldı. Yani bugün okusaydım alınmazdı ya. Ramen'in stekanıyla. Ramen'in stekanını götürüp içersen. Ramen suyu içersen aman ki. Ama... Yok ya, bu stekanın sinirine bak. Sizin burada haberiniz yok deyim. Burada sumkadan yedikçiliğe bayaktan fikir veririm. Demek pəhriz yemeğin yedik. Çeşitli dermanlar acı, dermanımın vaxtı da atmalıyam. Hamısı da sumkadan bırakayım. Deyim de. Mende təbii de birisi de var. Omega yağıdır, balıq yağıdır. Aha. Mütləq içmək lazımdır. Yazın, qeyd edin. Essensial Forte'dir, qaraciyəri yükləməməsi üçündür. Bəzən biz fikirləşirik ki, pəhriz yeməyi yerik, biz heç vaxt xolesterin yığa bilməz qaraciyərimiz. Xeyr, mümkün deyil. Pəhrizə dolan zaman insanın qaraciyəri xolesterinə dolu olur. İndi bir sual verin. Cavan yaşlardan orqanizmimizi bu qədər dərmana öyrəşdirmək, bəs nə qədər düzgündür? Bu profilaktikadır. Yani bu yaşdan indidən başlayıb o dərmanlara bədənə öyrəşmək. Balıq yağı insanın bədəninə lazım olan mütləq minerallardır. Balıq yağında göz üçün, bədən... Neyişin formatını dəyişdiniz? Yox, sağlamlıq da səhər proqramıdır. Yox, əlbəttə. Balıq yağı mütləq içmək lazımdır. Həmişə mənə maraqlı olub ki, 2 saniyəlik yaddaş olan balığın yağı necə bizim yaddaşımıza kömək edir? Çox kömək edir. Yox, balıq yağı təkcə orqanizm falan yox, gözə də xeyri var. A vitamində. Doğrudan deyirəm. Ölərəm gülmədən nəyə? Formatı dəyişək. Mən pərviz doktoru sağlam. Sağlam qidalarsa, idmanla məşğul olursa, vitamin içirsə... Kamaz gəlib vurur. Qara ciyər üçün qanqal bitkisi mütləq yaşlı insanlar mütləq qəbul eləməlidir. Cavan insanlar qəbul eləməlidir. Cavan yaşlarda yaranan sirrozları bilirsiniz də. Baxır ki, istəyim yoxdur, birdən-birə gedir, müayənə olunur, qara ciyərində problemlər yaranır. Allah uzaq eləsin. Allah uzaq eləsin. O hamısı, ay mən pəhrizi saxladım, elə şey olmaq mümkün deyil. Bu xəstəlik elə bir orqandır ki, bədəndə immunitetin faizi aşağı olanda bütün orqanda olan proseslər başlayır qaynamağa. Yoxsa mənim kimi? Mən amma həmişə bir şey fikirləşirəm. Nəyin üstündə çox əsərsənsə o başıma gələr, ondan qorxam. Yəni bir şeyin üstündə çox əsmək də düzgün deyil. Əsmək deyil. Biraz rahat görsəmək var. Biz idman məsəl üçün məşq edirik, düzdür. Bizim əlavə qəbul etdiyimiz qidalarımız var da. Beta-dır, glutamindir, elargirindir. Bunların fərqliyi nədədir? Elargirin qan damar sistemində əzələyə pump verir. Böyümə, əzələnin böyüməsinə böyük təkan verir. Bu, ximiya tərkibli deyil, ha. Bildiyimiz təbii qidalardan yaranmış proseslərdən. Elargirindir, omegadır, glutamindir, betsadır, proteindir. Bunları insanlar mütləq qəbul etməlidir. Yəni, gözəl məsləhətlər aldıq Pərviz qardaşımızdan. İndi də gözəl bir ifa almaq istəyirik. Bəli, bəli, bəli. İfamız, belə deyək də,
həm sağlam bədəndə sağlam da ruh olur. Bəli. Sağlam bədəni təmin etməsini idman etmək lazımdır. Ruhu da ki, bax, gözəl ifadələr. Gəldi yeməkdən sonra. Əslində Ülviyənin də ifası var. Oyundan danışıb o növbə ona istəyirdim ki, Ülviyə ifa eləsin. Həssiyyət olmuş. Amma əslində kişilər centlmen, centlmen olmalıdır. O dərman içib indi. Məncə bəlkə mən yox, yox. O dərmanları içib o enerji gəlib ona oxusun. Ondan sonra yox yar. Öldürər bizi, vurub öldürər bizi. Hamımızı burada. Çiçeklerden sen könlüm, diler keçer derdin alın. Çiçeklerden sen könlüm, diler keçer derdin alın. Hayalim tez tez yanımdan, güler keçer derdin alın. Hayalim tez tez yanımdan, gelip keçer derdin alın. Sen mi yüreğimden ne?
Bütün infaların sonu. Ayca. Bağışla. Sıfıra qurandır əks eləyirik, nə yadıma çıxdı, uşaq vaxtı, biliyorsun uşaqıq da, yemeğimizi yedi, nəsə yadımıza çıxdı, başladı belə oxumağa, nənəm rəhməti belə, Əlhamdülillah! Almışım ortalığı. Pəy, biz oynayırıq da bayaqan deyir, Əlhamdülillah, nənəm rəhməti olsa gələ, Əlhamdülillah. Allah rəhmət etsin. Ay Pəhəviz, bayını Pəhəviz imanınızı ifa eləyə, mən qulaq atsam sənətkara, deyirəm, əslində indi biz öyrəşmişik də, toyda el şənliklərində mütləq hər nəsildə bir dənə, belə deyək də, başdan da yüngül var olan var da. Şurpun dava salan şurpun. Göz muncuğu var. Təsəllə qədər o göz muncuğu gəlir-gəlir bilmir axı Pərvizdə oxuyanda. Oxuyan idmançı və xanəndədir. Amma ən gözəl hadisəni, ən gözəl hadisəni bununla bir yerdə yaşamışıq. Demək toydu, musiqiçi toydu. Mənim də əmim, ortancıl əmim belə saqqal saxlayıb barada. Çox zəhimli adamdır. Gəldi, oturdu bizlə. Burada da məclisdə hamısı içənlər. Ayda, bunlar özlərini yığışdırdılar. Ayda, bu nətər oldu, burada içə bilmədi. So, qanımız itqanına döndü. Bu ona deyir ki, nətər eləyək və bunu bəlkə dolduraq başqa butulkada gətsin, qoysun, soq əvəzi içək də. Kişidən ehtiyat edir. Kişidən ehtiyat edir, zəhimli kişidir. Çox, özə bu, belə qara qabaq. Saqqal da belə, deyir ki, bu həc adamdır, dindar adam. Gətirib osturublar içki stolunda. Məclisə gedirik, burada altdan mənə göz eləyir ki, niyə, vəziyyət, hə. Birdən elə məclisin təzə qızışmışdı, əmi başladı, əliniz adın belə çirmələdi, yeməyə başlayanda birdən qalq ki, süz də, süz, arağı süz. Birdən belə edir, əmi, içirsən, sənə qurban olaram, qərib əmini qızaqdırlar, öpüblər. İndi ancaq sağlıq əmimin sağlığına gedir, bir qalxır, iki qalxır, üç qalxır, əmi sənin sağlığı var. Saqqal aldadır. Saqqal belə, hə. Saqqal aldadır. Fəhmi, sözü nəyə gətirdin bəyə? Gör nə qədər, belə deyək də, bəs meyxoş olasan, amma gəlib Pərvizə söz deyəndə o adam aylar, avtomatik. Çünki Pərvizin o mahnı oxuyor, bir avtomatik adamın əl sıxmağı var. Mahnını dəyişdi, bir de görsün, o mahnını dəyişdi, amma belədir. Əlbəkin, uçub qapıya dəyib yerə düşmək nətər hissidə yəni. Şişə qapı. Şişə də çoxda. Hə, partlamışdı şişə. Hə, o yana partlamış üzüldü, həsarət görmüşdü. Allah uzaq olsun. Toylarda niyə görə maraqlı hadisə olur? Çünki orada kütlə çoxdur deyir, hələ bir tərəfdən gəlib falan. İndi orada arada içki içən də olur, ayğı da olur, yaxşı da olur. Hən toydur da, hən təbii ki. Mən gəlib səhv salamlar. Toyun axında gəlib ki, mən toyu mən aparmışam. Mən qaçıq, bacı olub, bir dəqiqə olarsan, çölü poyudur. Dedim, buyuram. Toy kim aparmır? Dedim, aparmış, mən də bilmirəm. Bir dənə uşaqdır, bilmirəm, mikrof olur. Qaçıqda da açır. Mən oğul sarı, oğul sarı. Gəl, bu qocu bu. Mürələm mansı var. Onu oxuyarsın. Təkcə mənim olaydım. Sən bir ələm dövsən mədə. Həqiqətən bir yağdan deyirəm, tanırım səhə deyim, bir ələm ələm. Həqiqətən deyirəm, baxma. Öftü məni, qucaqladı, dostunu çağırıb ki, gəl bura, bir ələm nə şəkil çəkdirəm. Mən oğlum, bu şəkilə baxan deyək səni görmək istəyirəm. O da bilir, yaxşı, gəl gedək, o ələm döv, gəl bir ələm. Ya, valla, o da and içir. O da uzun qalıblar o talıqda. Nəsə, bu kişi getdi, həmin o, indi qalıb bu. Müqənnilər də orada gəlib oxuyub gedirlər axı. Dedim, mən də buna bir zarafat edeyim. Dedim, əbicam, siz buradasın da toyları gedmişsiniz. Yox, burada. Sən bilərsən, bu Pərviz indiki deyir gəlib. Orada da elan eləmiş axı, Pərviz Türkan olacaq filan filan. Qaç ki, sən bilərsən, bu Pərviz Türkanla gəlir. Dedim, yox, Hövsanla gəlir. Həm deyə bələsin, gəlir deyə də, gəl oxuyur sənə. Gəlir deyə oxuyur. Şürəyi gəlir. Allah, qəhəyin edirsən. Ayusa, sənə də başa mütləq gəlib. Bir vedrə, sən nə qədər gəlir? Vedrəyə bax. Bir nə var? Əslində, çox gəlir. Məsələn, dava qırğın, çillər də, sən nastrelləri yaxşıdır. Yola versin, görür. Bir dəfə oldu, gəldim məclisə, gördüm ki, musikantlar da əladır. Mən də başladım oxumağa. Oxuyuram, qızışmışam. Qutarmalısın da mahallarını. Dəm, qutarmalısın. Oxuyuram, ayaq verirəm, qutarmırlar. Ayaq verirəm, çöndüm, baxdım, gördüm, hamısı belədir. Mənə baxan yoxdur, iş gedir, ama mənə baxdı. Gəldim məqarəçəmən mikrofonu sindirdim, əzək tarzım, səhvət bağlı. Avtoplota qoyublar, olar. Baxmışdı vəziyyət, hamısı sonadır da, başa üçün. Məndən başqa hamıdır şeydir. Ölüb, tret-tret-tret-tret mənə. Bir dənə nağıran sustulmanı hamısızdır. Amələr, amələr, yanmır da, tıfırda tıfır, ola dedilər, anı ölüb, nə olub bunda, bu da belədir. Bəzən olur ki, mən də parodiyyələdim Sürətdə kimi deyirəm, adam var sürət 124-120, onu deyirəm ki, hədə, lan, bilirəm ki, bu çalamıyor. Çünki sənə, deyirəm, qaqış, narahat olma, bilirəm ki, mənim
həmişə yəni pis vəziyyətə salacaq. Gəlib deyirəm ki, məsələn falan yerdən başlayıb uca çıxış edirəm, danışıram. Nəhmətli məni aparacaq. Dünya sən sözlərini vərəqə yazmaq olur da, melodiyanı ancaq notla yazmaq olur, hərflə yazmaq olur. Yəni Niyamətin müəllimin o yeganə mahnısıdır ki, onu hərflə də melodiya yazmaq olur. Diriyo, riyo, riyo, riyo. Bilirsən ki, o mahnıdır. Siz də məsələn mütləq ki, mütləq. Ülvi yaxınalar aparır. Ülvi gəlinlər yola salıb. Belə gülbəli hatırı olmur, amma belə gərgin anlar olub. Bir dəfə toy çıxınaya getmişəm. Bir də görüm, deyirəm ki, biz xına xonçasını gətirəm falan. Gəlin ağası rəngi ağapamadır, bəlkə də baxırlar. Ayrı sirrini açdım, özür istəyirəm. Ey, vay! Deməli, toy haradasa yasamal tərəfdədir məsəl üçün. Qız gili olaraq tutan köyünü güləşində məsafə. Nişanda xonçanı gətirmişlər, qalıb evdə. Gözdün oğlumu göndərib, qeyb gətirsin, deməyə bacı toy qutarar, toyun axırıdır. Deyim, narahat olmur, yaxınlaşdım barı mənə, deyirəm ki, sizdə kofi var. Kofi, xilayan kofi. Həmin hənadır da. Həna, hənadır, hə. Nəyəsə, simli götürdü. Qarı olur da, biraz. Türkdü də, nə bilmə, şadlı saraydı, saat 9-dan sonradır. Xına gülüsü çox olur. Nəyəsə, furşətdən də şirniyyatlardan düzdüm ətrafına. Amma qızı, hə, anasına tapşırmışam ki, bəs evə gedən kimi, xınanı istədim qoyun qızın əlində ki, sabah qayrına gələb deməsin ki, anlı xınanızı. Nəyəsə, yaxınlaşmışam gəlinə, deyirəm, əlini aç, gəlin, əlini xını yaxanı, gəlin, belə baxdı mənim, göz qaş eləm ki, narahat olma, evdə qoysun. Bax, belə gəlib, amma... Yaxşı deməyib, bəli, gəlin. Bu nədir kofi? Xına ilə yərə gedən, kofi ilə gedən görən necə olur? Kofi ilə gedən, bəlkə də yəni, gəlin. Suat qayıdı, bir bir əftən sonra. Məncə, xınanı yıxışdı, belə kofi ilə Ülvək xan, bəs olubmu ki, mən sən tərəflisən gəlinə, amma diyorsan ki, o dördə, yəni də, amına tərəf deyilməyik. Bir dəfə dəhşət olmuşdu, deməli, çox baxalı bir restorandı, pandemiyadan qabağı idi. Qaynana da bir arzu ilə bu gəlinin qabağına gəlib, da komplektlərin sayı hesabı yoxdur. Dolur təzə qalxan vaxtı, dolurun təzə yüksələn vaxtı, 850 dolara xına paltarı falan, belə. Gəlin ki, mən o paltarı giymeyəcəm. Atan yaxşı, anan yaxşı arzu ilə gəlir, 5 dəqiqə giyin çıxar. Dür, yox, o giyməyəcəm, ağlayır, qayında gəlir. Nə olub, deyirəm, heç də həyəcanlıdır. Yola verirəm bunları, bəyə deyirəm ki, bəyə də gəlir ki, günlər qızın qabanı, deyirəm ki, komplektiv var. Gəlin, niyə giymirdin, səbəb bəyənməyir? İstəmir, xoşu gəlmiş, istəmir. Nə, xalatı da giyin çıxart, nə var ki? Nəysə, gəlin nəysə giyindirdik onu, 5 dəqiqə belə, xınanı yaxdıq, sifətini oturub belə, durdu oynamağa, belədir, qaynadı qabanı belə oynayır, belədir, gəlin. Tuladı, qayna belə baxdı, mən deyim, istəyir, ürək sıxılır. Belə yola verdiyimiz gəlinlər olub. Sən çalışırdın ki, o qarşıdurma, məşhur qarşıdurma olmasın. Gəlinlik gəlsinə baxdı, adam nə qədə olmaya ötürər də ki, ta indi budur. Amma beynəlxalq belə internasional xınalar olub mənə. Məsələn, Şotlandların xınası aparmışam. Doğrudan. Oğlan Şotlandıydı, qız Azərbaycanlıydı. Yarı ingilis, yarı hamısı qarışdırmışam nəyəsə. Haqşda ingilis də deyərdim də, haqşda. Rebattle, onu rebattle deyirəm mən. Necə deyirəm, məsələn, bir dənə dinən rebattle. It's our national rebuttal. Belə deyirəm ki, bizim milli rebuttalımız var. Haqşda. İndi qaynatın yarım yanında. Deyirəm ki, mən nə dedim? Sonda deyin haqşda. Okeydir, okeydir, beləmək. Al almağa gəlmişik, kişi də deyən belə düppədüz belə. Haqşda. Qaynatı yaxan. Maraqlı olur belə şeylə. Mən bir dəfə tuvalə səhv gedmişəm. Geyib oturmuşam Şadıq evində, bir ki, bəyin adı Ramin. Bir suay toy olmayıb, ona görə var. Yox, Ramin bəyin adı. Mən bir də o vaxt Ramin Şadıq evində, aynı astanlıqda oradaydı. Mən deyilibim ki, Ramin'də toydu, elə yazmışam. Ramin'də 24-dü toy falan. Daha zəyə vurdum, az boy getdi. Dedim, yəqin başı qarşıb, gəlim girim toya, yaxşıdır. Gəldim, çatdım toya, Ramin Şadıq evində oturmuşam aşağıda.
Gördüm, gözüm axtarı, gördüm yaş baqat bir stol var, 3-4 dənə dayıda oturublar qəşək. Stol, ləzzətli meyvə falan. Dedim, elə özüm verim bana, verdim onların yanıma falan. Dedim, bəs toy burada, gördüm, bəy zəng vurur. Burada da bəy yoxdur hələ. İki qonaqlar var, bəy gəlin yoxdur. Götürdüm, dedim ki, bəli əzizim. Dedim, burada sən qarış, buradayam dedim, oturmuşam. Əla, arxayın olum, arxayın olum, ad boy. Başda gəl, sənə güvəndiyim daha var. Afsantar çaya boy. Gətir bura düz meyvədən falan yiyib içirik, yaxşı yiyib içmək gedir. Yarım saat keçdi, 40 dəqiqə. Gördüm, bəy yığır. Bəy yığır, burada da bəy şampan süzülür. Olur, bəzən dedim, telefon qalır stolda, dostunuz da deyir ki, yığ da. Bəy şampan süzülür, gəlirəm. Yəni, şirin şəlaləti nədir, ondan sonra götürdüm, dedim ki, bəl əzim. Dedi, qarış, mən bəyin dostuyam, mənə deyir. Bəs deyir, çatır bura, mən çıxmışam, çöldürsü gözləyirəm. Dedim, Lara Tomi, mən içəridə oturmuşam. Hə, oturmuşsan, hə. Bir dənə dalağım sanışdı ki, mahnı biraz düz gəlmədi. Oradakı mahnı başqa. Biraz orada, hə, dedim, ola bilər. Mahnı düz gəlmədi, daha demədim, onu yandırmadım. Aşkdan çağırdım, dedim, bunun yuxarısı zalı var. Dedi, hə, yuxarısı zalı da toy var, yökə toy, 600 əfərdə. Dedim, hə, 100% oldu. Demək, Afsan da çay boyumu qayıtar. Yox, yox. Hələ gör, Afsan nə deyir? Çıxıb, indi yuxarı zalda oturmuşam, Afsan qayıtar. Bunlar da nə üzlü adamlardır. At da yiyib gəlir aşağı. Qalın ikinci mərtəbədə otur yiyib içirlər. Bunlar da, deyirəm ki, Afsan ədür də, bu mən başqa şey yapardım. Axır nə oldu? Həmin binada idi çox. Yox, yox, indi qalmışam ikinci mərtəbədə. O da orada oturmuşam. Orada yiyib içirlər. Orada da yiyib içirlər. Yarım artıqdır, özüm narahat qaldım. Yığdım ki, bəs qardaş, məni görsən, dedi qardaş, səni görməyini, mahnı diyanıb, burada da mahnı diyanıb, orada da, təşdikdən. Bir də gördüm, orada başlayıb, deyək, mübarək olsun, dedim, yax, burada dur. Dedim, qardaş, məni görmürsən, dedi, yox. Mən də dedim, səni görmürəm. Bəs, üzr istəyirəm, dedim. Nəfər eləyək biz görək bir-birimizi. Dedim, bəs. Mən Ramin də, Ramin. Dedi, hə də mənim adım Ramindir. Dedim, bay, bay. Sən adın Ramin. Sən adını bildirmək, Ramin. Mən niyə Ramin yazdım, sən 24-dür. Dedi, qardaş, mən Ramin özüməm. Dedim, bə, toy hardadır? Toy Razində, Pidanda. Mən burada ona getməyim də, çox böyük bir masam var, o prop qaydı. Gənciliyinlə, hə. Dedim, qardaş, beyin gətirib qaytaracam, qoturmuşum, gücüm girişmək. Nəsə, getdim, çatdım. Yox, getdim, çatdım otoya da. Gəldim ki, bəy gəlin gül atır. Gülsən tutun. Qafdan gülür, tutur da gülür. Mən heç növbəti tutam mən gül. Vəziyyətim o gülür. Bir dənə Ramin çatır şeyə də. 3, 2, 1. Tutu getdi. Hə, indi sıra gəldi çatdırın. Bayaqdan bəylər öz fərasətlərin göstərirlər. Öz fəaliyyətimiz elə bundan ibarət deyil. Yox canım, bizim klubun fəalları. Axırın dəfə qalsın gündən. 5 metr. Deyirəm, bir dənə sual verim. Yox, ya da sualı İFA'dan sonra verirəm. Yox, ver, sonra İFA. Yox, İFA'dan sonra sual. Fikrim qalıcı sualım. Yox, fikrim qalıcı sualım. Bravo, İlviyyə. Əziz televiziya tamaşaçıları, mən istəyirəm verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzi haqqında sizə məlumat verim. 285 hektar ərazidə yerləşən Abşeron Ticaret Mərkəzi şəhərimizin ən iri ticaret mərkəzlərindən biridir. Burada ticaretlə məşğul olmaq istəyən bütün sahibkarlarımıza çox möhtəşəm, çox rahat, əlverişli şərait yaradılıb. Bizim sahibkarlara təqdim etdiyimiz mağazamızda bax, qışda isti döşəməsi, yayda sərinlik verən kondisionerlərimiz. Yəni, otur rahatca, müştəribi gözlə, alver-verə getsin də. Onu da qeyd edim ki, Abşeron Ticaret Mərkəzinə gəlmək istəyən bütün dostlarımız üçün şəhərimizin bir sıra məntəqələrindən pulsuz avtobus servis xidməti göstərilir. Yəni, rahatlıqla pulsuz bizim məkana çatdırma var. 285 hektarlıq ərazidə daha nələrimiz var, o haqda da sizə məlumat verim. Geniş parklanma var, geniş, rahat. İstəyirsiniz, 10 nəfər gəlin, hələ bir maşınla gəlsin, rahat gəlin dostlar, narahat olmayın. Və onu da qeydim ki, bizim ərazimizi elə öz maşınızla rahat idarə eləyə gəzə bilərsiniz. Yəni, maşını sürdün, bu mağazində nəsə aldın, düşdün, getdin, rahat maşını idarə bir başqa mağazaya qədər sürə bilərsən. Əziz dostlar, elə siz də indi bu dəqiqə gəlin Abşeron Ticaret Mərkəzinə bizim mağazanı icarəyə götürüb, bu günlər öz biznesi başlaya bilərsiniz. Abşeron Ticaret Mərkəzi sizin yolunuzu gözləyir. Təşəkkürlər.
Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Xüsusi sponsorumuz Sleepy uşaq bezləridir. Bio-natural Sleepy, ekolojik, natural Sleepy sizin körpənizin dərisini pişməcələrdən, qızartılardan, səpkilərdən qoruyacaq. Çünki tərkibində nə var? Saf su var, təbii bambuk var, təbii pambıq lifləri var, badam yağı var ki, bunu da Türkiyə Pediatriya Qurumu dəstəkləyib. Bezin üstündə sarı cizgilər var. Hansı ki, nəmləndikcə həmin sarı cizgilər keçir, yavaş-yavaş maviləşir və siz artıq başa düşürsünüz ki, bezi dəyişdirməyin vaxtıdır. 14 saata qədər maye hopdurma qabiliyyəti var. Sleepy məhsulları keyfiyyəti ilə yanaşı həm də çox sərfəlidir. Büdcənizə, cibinizə uyğundur. Bezləri ölkəmizdəki bütün apteklərdən, Bravo marketlərdən ala bilərsiniz. Volt vasitəsilə də sifariş eləyə bilərsiniz. Qənaətə alış-veriş, bol-bol kampaniyalar, möhtəşəm endirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artıran Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizlə alış-veriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Həqiqətən möhtəşəm ifa idi. Sağ olsun. Allah qəla idi. Maşallah. Şokolad kimi. Yəni bir aktrisaya, yəni səs lazımdır mütləq. Teatralin səsimiz olmalıdır ki, rol oynayır. Amma yəni bu boyda səs. Mən operetta aktrisasıyam da, digər aktrisalarla fərqimiz ondadır ki, mən vokalı bitirmişəm və operetta aktrisasıyam. Döylərə getmirəm. Ülvi, heç düşünmədim ki,
müğənnilik, aktrisalıq qalsın ikinci plana, müğənniliyi çəkim ön plana. Yox, mən sənətimi çox sevirəm. Demirəm, müğənnilik də çox gözəl sənətdir. Amma ki, səhnədə aktris olmağı daha çox sevirəm. Amma bu səs də heyifdir axı, belə bir baxış. Niyə biz orkestrla oxuyuruq da, tamaşalarda canlı orkestrla. Orkestrla başqa, yəni ifaların qalsın, yəni fondda falan bu cür ifalar, vokal ifalar, heyif deyil. Məndə elə səs olsaydı. Konsert verir. Yox, konsert çox gözəl. Növbətə konsertində bir dənə duet oxuyarıq. Oxumuşuq da bir dəfə. Bu konsertdə deyirsən. Verişdə oxumuşuq. Biraz sən biraz populyarlaşdın. Biraz da hə, biraz üzərində çalışır. Amma Silviya ilə bir dəfə biz Elviyyə ilə bacanaqlarda çəkilmişik, bacıydıq. İki bacıydıq və sonra mən qocaldım, bibisi oldum. İndi də sonra da qız atasında bibim deyindi. Sümbül bibi. Cavan qaldı, mənim qocaldım. Sümbül bibi gəlir. Çıxmışıq çəkilişdən, deyirəm ki, gedək də Tarkov tərəfə gedək, deyirik gedək kosmetik alaq da özümüzə. Elviyyə ilə verir. Hə, ay qız, mənim də tuşum qutara bir, ucu üç dəfə tüpürmüşəm içinə. Qadınlar elir adı. Qadınlar bilir də tuş qutaranda, kuryanda. Bir ay beri üç dəfə tüpürmüşəm, ucu gedir. Təbii ki, bu zarafat idi. Zarafat deyildi, cirim ciddi deyil. Yəni, biz əslində kosmetika Tarqovla alırıq. 28 naftaloyda. Həqiqətən Tarqovya gedirik almalı. Biz Tarqovu 28 naftaloyda. 5 dənə tuş alana, bir dənə tuş hədiyə. Həqiqətən gedirik Tarqovya kosmetika alana, burası o zarafata dedi ki, Ucu üç dəfə tüpürmüşəm içinə gedirik. İnanıyorum, inanıyorum. Sizin heç bizim kosmetikə ehtiyacı yoxdur. Ay, xoşum. Sağ ol, şair. Silistər özləri bəzirlərə. Ülvə xan, mən sizə bir dənə sual vermək istəyəm. Sual deyəndə ki, əslində istəməzdim o haqda. Şimdi sonunda... Qanınızı qaraldı, hə? Bəli, qan qaraldı. Qan yox, əslində xatlamalıyıq borcumuz da haradasa. Siz görəndə istər-istəməz Tünzara xaniyyə da düşür. Allah qəni qəni rəhmət eləsin. Ruhu şad olsun. O, təkliyi hiss edirsinizmi? Sanki tək qaldınız, yəni. Bir söz deyim. Tünzari ilə deyim, amma ki, hər gün danışırdıq. Elə olurdu ki, bir göz ki, qaça-qaç vaxtlarımız olurdu, işimin çox vaxtı olandı. İki gün maksimum danışmırdım oyuna. Və birdən yadıma düşən, dedim, aa, bugün Tünzari ilə danışmamışam. Bir üzüm içi yerdə bir vicdan əzabı olurdu məndə. Və Tünzari çox müdrik qadın idi. Və lazımi vaxtda, lazımi... Cümlələr tapırdı insan üçün, o sakitləşdirmək üçün deyil və yaxud da bir məsləhət vermək kimi. Xırdalandan keçirdik, Tünzanənin səsi qulağıma gəldi ki, özü mənə Ulya deyirdi. Belədir, bir sənətərdi Ulya, belə demək, aa, mən neçə gündür Tünzanənin daşım, bir anıq beyin getdi keçmişə, bir anıq elə bildim ki, mən onsuz da hələ də dərk eləmirəm ki, o yoxdur. Məndə hələ o dərk hissi yoxdur, bəlkə də olsa tamam başqa cür olaram. Hələ də mənə çatmır ki, o insan yoxdur. Elə bilirəm ki, haradadırsa, malicə alır, xəstədir, evdədir, bax belə. Birdən o his gəldi ki, aa, bugün neçə vaxt Tünzarəndə aşmam, əlim atdım belə telefona. Birdən çatdım, mədəm, mən ara yoxuram. Yəni, belə hisslər təbii ki olur məndə, çox darıxıram. Özü deyim, vaxt keçdiyicə daha çox bu hiss olunur məndə. Müəyyən, nəsə bir qabağıma çocuğa nəsə paylaşanda keçən evə oxumağını paylaşmışdı onun. Orada yazdım ki, səsin üçün çox darıxıram. Həqiqətən də bəzən olur ki, səsi çox gəlir qulağıma. Nəysə. Allah rəhmət eləsin. Onun şad olsun. Həqiqətən də hamımız darıxırıq. Və onu deyim ki, xüsusilə də yumona məşğul olan aktyorlar və aktyorlar bilər ki, biz kim itirmişik? Yəni, böyük bir... Hələ tam tamaşaçılar onu dərk eləmirlər. Potensialını tam, hə? Nə yaxşı ki, Dilarənin verişində 11 monologu oldu. Düzdür, çoxları çox möhtəşəm idi. O monologu onun həyatı ilə bağlayırlar, amma qətiyyən onun həyatına heç bir adəti yoxdur. Çünki onun çox gözəl ailəsi var idi. Mən onun ailəsinin içində olmuşam, mən onu daha yaxşı bilirəm. Onun çox gözəl, onu sevən həyat yoldaşı var idi. Hansı ki, Tünzalənin son günlərinə qədər yanında oldu və Tünzari, o qınayanlar var, ha. Bax, indi üzümü tutub olaraq deyirəm ki, siz qınırdınız, ha. Amma məsələ Tünzari'nin həyat yoldaşı idi ki, son günə qədər onun yanında oldu və onun ayaqları tutmuşdu, onun qıcağında ayaq yoluna aparırdı. Və siz qınayanlar var, o istər qadınlar, istəyər kişiyər, siz qadınlar əminsiz ki, sizin o eyni yaşda və yaxud da eyni səviyyədə olan bir statusda olan həyat yoldaşı, siz xəstə olmasın, yanınızda olacaq. Amma real son günə qədər oldu və Tünzari ölənə qədər bəxt üzüyü barmağındaydı onun. Ölümünə bir gün qalmış, reanimasiya içməmişdən bir gün qalmış. Heç vaxt o çıxartmırdı üzüyü. Nədənsə Röyal qardaş tanış ki, deyir, çıxartdı üzüyünü ki, Röyal, tut, sən də qalsın. Çünki deyir, sıxıram.
Allah yaxınlarına elə bax sizin kimi gözəl rəfiqəsən səbir versin. Torpağa sana ömür versin və mən sonda təşəkkürümü bildirirəm. Təşəkkürdən qabaq mən bir üzrxahlıq eləyim. Üzrxahlıq elə belə bir böyük bir qəbahət eləməmişəm, amma orada hədiyyələrin içərisində salfeti verəndə dedim ki, bu uşağı bundan təmizləyər, sonra bezi bağlayar. O masa silmək üçün imiş. Bəli. Gəl mən sənə uşaqçı. O qalsın, qalsın, qalsın masanı da silərsən. Amma bir əlavə. Uşağı uzandırmaq üstə qabaq birinci masa dezinfeksiyə sonra. Bəli, mən bir dənə deyim ki, o masa üstü bizim salfetlərimiz var. Artıq belə də mətbəxdə stolsu dəsmal alınacaq yığışdırırıq. Bizim silipin təmiz. Açdınız, sildiniz. Deyir, bayaqdan burada əllərimi də silirəm bundan. Balacalar da var, çanta üçün. Təşəkkürümüzü bildiyiniz. Mən onu istifadə edirəm, biz de. Mən bilirəm, yəni ailəli adam, iki evladı olanlar üçün ən belə, yəni göydən düşmə şey bezlərdir. Düzdür abi. Çünki ən çox pul ona gedir. Bir de ən çox adamı bizim niyə yandırır? Alıram, oturam, alıram, oturam. Niyatım da bunda. Ona görə də gülə-gülə kullansın çocuq. Çox sağ olun. Təşəkkürümüzü bildirir Silipiyə və Silipidən bütün qonaqlarımıza hədiyələr olacaq və təbii ki, övladı onlarda xüsusi Silipi bir bağlama müddət göndərəcək. Təbii ki, biz dostlarımıza. Mən sonra təşəkkürümüzü bildirirəm. Təbii qardaşım, çox sağ olun. Var, hoş gəlmişsən. Yaxşı baxın. Sevindim. Ülvə xanım, çox sağ olun. Çox sağ olun Yaxşı ki, varsınız. Bax, həmişə belə pozitiv qalın, həmişə belə, belə deyək də, sağlam qalın. Sizi belə gümrah görək və təbii ki, sənətimizə də söz yoxdur, sənətimizin pikindəsiniz, maşallah. Mən sizdən fəxr edirəm. Biz də sizdən fəxr edirik, hamımız bir-birimizə uğurlar arzulayırıq. Vüsal qardaşımın da gözəl ifasını sizdən sağolaşırıq, dostlar. Gələn həftə elə öz vaxtımızda sizlə görüşmə ümidiləm. Super.
Baş sponsor Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Final Çayları, Sleepy Uşaq Bezləri, sponsor Obamarketlər Şəbəkəsi təqdim etdi.